Türk dünyasının səhiyyə sahəsində əməkdaşlığının gücləndirilməsi məqsədilə Azərbaycanda ilk dəfə olaraq Türk ölkələrinin kardiologiya sahəsində ixtisaslaşmış elmi və tibbi müəssisələrinin, eləcə də tibb təşkilatlarının nümayəndələrinin birgə iştirakı ilə birinci Türk dövlətlərinin kardioloji qurultayı keçirilir. Azərbaycan Respublikası Səhiyyə Nazirliyi və Elmi Tədqiqat Kardiologiya İnstitutunun təşkilatçılığı ilə 19-21 aprel tarixlərində baş tutacaq qurultayın ilk günü Bakıda Gülüstan Sarayında həyata keçib. Qurultayın ilk günü üçün nəzərdə tutulan kardiologiya sahəsinə dair kurslar, ürək-damar xəstəliklərində kariyak görüntüləmə, ürək-qapaq xəstəliklərində yeniliklər, transkateter, aorta qapaq implantasiyası, endovaskulyar anevrizmanın təmiri və torakal endovaskulyar anevrizmanın təmiri mövzularına həsr edilib. Ölkəmizdə ilk dəfə olaraq Özbəkistan Respublikasının Səhiyyə Nazirliyinin Respublika ixtisaslaşdırılmış elmi praktik kardiologiya mərkəzinin direktoru professor Xurşid Fozilov həm tədbir, həm də ölkə ilə bağlı təəssüratlarının Səhiyyə televiziyası ilə bölüşüb. Bu, bizim Özbəkistan nümayəndə heyətinin Azərbaycanın paytaxtı Bakıya ilk səfəridir. Səfərimizin səbəbi birinci Türk dövlətlərinin kardioloji qurultayında iştirak etməkdir. Biz Bakının gözəlliyinə, həm müasir memarlıq nümunələrinə, həm də tarixi abidələrinə heyran olmuşuq. Qeyd eləyək ki, artıq qurultayın ilk günündən Azərbaycanın kardiologiyaya aid bütün sahələrdə həm profilaktik, həm diagnostik, həm də cərrahi müalicələrdə çox böyük nailiyyətlər əldə etdiyi göz önündədir. Bu peşəkarlıq həm yüksək texnoloji əməliyyatlara, həm də anadan gəlmə və sonradan yaranmış ürək qüsurlarının müalicəsinə aiddir. Tədbirin çox yüksək səviyyədə peşəkar təşkil olunması xüsusilə diqqətimizi çəkdi. Türkiyə, Türkmənistan, Qazaxıstan, Qırğızistan kimi Türk dövlətlərinin kardioloji mərkəzlərinin nümayəndələri ilə tanış olmaq, fikir mübadiləsi aparmaq çox gözəldir. Tədbir çərçivəsində Özbəkistan və Azərbaycan kardiologiya mərkəzləri arasında memorandum imzalanması gözlənilir. Bu, qarşılıqlı əməkdaşlığın nəticədə bir çox maarifləndirici, elmi və praktiki məsələləri həll etməyə çox böyük töhfə verəcəyinə əminik. Sabah aprelin 20-si birinci Türk dövlətlərinin kardioloji qurultayının təntənəli açılış mərasimi keçiriləcək. Xatırladaq ki, tədbir 3 gün davam edəcək. Uşaq geyimlərinin satışı qadağan edilib LCY2 standartları pozur. Siyahıya yeni doğulmuş uşaqlar üçün papaqlar, bədən kostyumları və kombinzonlar daxildir. Belarusiyanın dövlət standartlarını pozduğuna görə Türkiyənin LCY2 brendindən olan uşaq geyimlərinin bəzilərinin satışı qadağan edilib. Qostandart LCY2 brendinin uşaq geyimlərində pozuntular aşkarlayıb. Xüsusilə dəstlərin, papaqların, budiklərin, yeni doğulmuş uşaqlar üçün kombinzonların, həmçinin məktəbə qədər və məktəblər üçün bir neçə növ köynəklərin hazırlanmasında təhlükəsizlik göstəriciləri pozulub deyə idarədən bildirilir. Yeni doğulmuşlar üçün paltarlarda bölmələrin üst-üstə düşməsi ilə birləşdirici tikişlər yanlış tərəfdə aparılır. Məktəbə qədər və məktəblər üçün bu tikiş ön tərəfdə olmalıdır. Bundan əlavə, sadalanan geyimlərdə higroskopiklik və nəfəs alma göstəriciləri təmin edilmir deyə rəsmilər xəbərdarlıq edir. Məktəb çantalarının da üzərində vacib vurğulanmalı informasiya tikilmədiyi üçün təhlükəli məhsullar siyahısına daxil edilir. Bu məhsullar aprelin 18-dən etibarən satışdan silinəcək. Kimin 9-cu ildən sonra doğulanların siqaret çəkməsinin qarşısını almaq üçün tədbirlər həyata keçirilib. İngiltərə parlamentinin təsdiq etdiyi siqaretsiz nəsil qanunu əsasən 2009-cu ildən sonra doğulanlara siqaret satışı ömürlük qadağan edilir. Britaniya parlamentinin qəbul etdiyi qərara görə 2009-cu il yanvarın 1-dən sonra doğulanlar ömürləri boyu siqaret çəkməyəcək. Qərar siqaretsiz nəsil yaratmaq məqsədi daşısa da, qanun hakim mühafizəkarlar partiyası daxilində mübahisələrə səbəb olub. Parlamentin
hökumətin təsdiq etdiyi qanunla bu il 15 yaşı tamam olan uşaqlar ömürləri boyu siqaret ala bilməyəcək. Qanun çöl yoxlamalarını həyata keçirəcək, orqanlara tütün və ya elektron siqaret satdığı aşkarlanan bazarlarda dərhal 100 funt sterling cərimə tətbiq etmək səlahiyyəti verir. Bu cəzadan əldə edilən gəlir qanunun icrasına töhfə vermək üçün istifadə olunacaq. Araşdırmalara əsasən tütün istifadəsi İngiltərədə ölümün əsas səbəblərindəndir. Uzun müddətli istifadəçilərin təxminən 3-də 2-si həyatını itirir. Bu da hər il 80 min insan itkisinə səbəb olur. Siqaretin qadağan edilməsində məqsəd minlərlə insanın həyatını xilas etmək və ölkədə səhiyyə sisteminin yükünü azaltmaqdır. Qırmızı göz epidemiyası yayılır. 3 həftədə 7500 insan yoluxub. Bildirilir ki, son 3 həftədə yoluxucu qırmızı göz xəstəliyindən əziyyət çəkənlərin sayı 7500-ü keçib. Uqanda Səhiyyə Nazirliyinin açıqlamasında qırmızı göz xəstəliyinin ölkə daxilində kəskin artdığı qeyd edilib. Açıqlamada son 3 həftədə yoluxma sayının 954-dən 7596-ya yüksəldiyi bildirilib. Həbsxanalarda, məktəblərdə, sağlamlıq mərkəzlərində artan halların Kampala, Arua, Mbale və Qaci kimi bölgələrdə cəmləşdiyi qeyd edilib. Səhiyyə mütəxəssisləri qırmızı göz xəstəliyinin fabriklər, bazarlar, meydanlar, həbsxanalar, məktəblər və əhalinin sıx olduğu şəhərlərdə sürətlə yayıldığı barədə xəbərdarlıq edib. Mütəxəssislər qırmızı göz xəstəliyindən əziyyət çəkən insanlara qara eynək taxmağı tövsiyə edərək, bu insanların çarpaylarını və istifadə etdikləri əşyaları bir-birindən ayırmağın vacib olduğunu vurğulayıblar. Damar tromblaşmasının ağır fəsadlarını hamı dərk etməlidir. Dərin venaların iltihabi xəstəliyi olan tromboflebit damar boşluğunda trombun meydana gəlməsi ilə xarakterizə olunur və aşağı ətrafların genişlənmiş damarlarında ciddi fəsad sayılır. Tromboflebitin yaratdığı risklər haqqında Səhiyyə televiziyası ilə Xəzər FM-in birgə layihəsi olan radioterapiya verilişində Baku City Hospitalın ürək damar cərrahı Arzu Vahidoğlu danışıb. Əvvəl mikrotromblar yaranır. Balaca sərt nöqtələr hiss edirsiniz, işte qaşırsınız, qaralır, deyirsiniz ki, keçdi, keçmədi, qaldı orada. O daha sonra üstünə yeni tromblar yaradır. Sonra ana şaxada böyük bir hissədə siz bir gün oyanırsınız ki, bütün şey damar hizası tamamen dizə qədər ya da diz üstünə qədər qıpqırmızı istilik verir. Həkimə gəlirsiniz, həkim deyir ki, trombunuz var. Yəni, bu bir tromboflebitin yoludur. Bizim kömək eləyə biləcəyimiz yolun bir hissəsi, işte dizə qədər olan tromboflebitdə biz acil müdaxilələrdə işte yenə də invaziv bir yöntəmlərlə lazerlə ameliyyatla eləyib müalicələr sonrası xəstəni qurtara bilirik. Tromboflebit bir şəkildə ölümcüldür. Yəni, ya ömür boyu bunu bilməlisiniz və varikozunuz varsa, tromboflebit olmadan əvvəl, qızıl yellər təkrarlanmadan əvvəl onların qarşısını almalısınız. Həmçinin cərrah bildirib ki, ayaqlarınızda tromblaşmanın hər hansı simptomunu gördükdə həkimə müraciət etməsəniz, bu həyatınızı itirməyə belə səbəb ola bilər.